Salam, xoş gördük hər biriniz, hörmətli müəllimlər və abituriyentlər. Nəsim üzlü test vəsaiti ilə bağlı bir kiçik təqdimat etmişdik. İndi isə onun içərisindən bəzi testləri seçmişəm, onları sizə izah edəcəm. Bu bir mövzu ətrafındadır. Cəlil Məmmədquluzadənin yaradıcılığından, anamın kitabına əsərinə aid olan testlərdən nümunələr vermişəm. Gəlin testlə tanış olaq əvvəlcə. Testin içərisində 2500-ə yaxın test və cavabları ilə birgə təqdim olunmuşdur. Hal-hazırda mağazalardan əldə edə bilərsiniz. Əldə etməkdən ötürü bizim özümüzlə də əlaqə saxlayaraq post vasitəsilə göndərilməyi sizlər üçün təmin edə bilərik. Və əlavə olaraq da onu deyək ki, əyani şəkildə Gəncə şəhərində dərslərimizə qoşulmaq istəyənlər bizə müraciət edə bilər. Gəlin suallarla tanış olaq, verdiyim suallar. Birinci sualımız anamın kitabı əsəri ilə bağlı klasterə görə uyğunluğu müəyyənləşdirin. Sual belədir. Bu model klaster sualları klasterin uyğunluq tipinə əsaslanır. Demək ki, biz birinci boşluğa ya Rüstəm bəyin adını qeyd edə bilərik, ya da Mirzə Məmməd Əlinin adını qeyd edə bilərik, gördüyünüz kimi. Amma burada yazılıb ki, doğma yurduna təhsil aldığı ölkənin mənafeyinə uyğun dönübdür. O, əqidədə dönübdür. Deməli, bundan da belə nəticə çıxır ki, bu, əslində ikisinə dair olan fikirdir. Mən belə vəziyyətdə nə etməliyəm? Həm Rüstəm bəyə qoyub variantları uyğunlaşdırmağa çalışmalıyam, həm də Mirzə Məmməd Əlini qoyub variantları uyğunlaşdırmağa çalışmalıyam. Gəlin, əvvəlcə biz elə Rüstəm bəyi uyğunlaşdırmağa çalışaq. Görək, Rüstəm bəy uyğun gəlirmi? Demək ki, Rüstəm bəyi biz birinci boşluğa qeyd eləsək, əgər bu birinci boşluğa yazsaq, tamam, qeyd eləyək. Birinci boşluğa Rüstəm bəyin P qeyd elədik. İkinci boşluğa zahirən təmkinli, demokrat fikirli adam təsiri bağışlayır. Onda A bura uyğun gələ bilər. Sonra C bəy. Fikrincə almaz ən qiymətli daşdır və kimya aləmində ondan bərk və möhkəm daş hələ yoxdur. Bu da uyğun gəlir məhz Rüstəm bəyə. C. Mirzə Məmməd Əlini uyğunlaşdıra bilməli, çünki o ayrı bir uyğunlaşdırma formasıdır. Xasiyyətcə tünt olduğu kimi qatı mühafizəkarlığı ilə seçilir. E-dəki fikir Mirzə Məmməd Əliyə aid olar. Yəni, birə D-ni qoysaq, 2-yə E uyğun gələ bilər. F baxırıq, həlim təbiətli adam təsiri bağışlasa da yersiz inatkarlığı ilə seçilir. Həlim təbiətli olan isə Səməd Vahidi idi. Bu da uyğunlaşmayacaq. Yəni, birə B-ni qoysaq da 2-yə E, F uyğun gələ bilməz. Ona görə D-ni qoysaq da uyğun gəlməz. Burada bir cədənə uyğunluq, məhz Rüstəm bəy B və AC-dəki fikirlər isə ona uyğundur. Cavabımız C variantıdır. Daha sonra növbəti sualımıza baxaq. İkinci sual. İkinci sual əsərin genişləndirilmiş forması ilə bağlıdır. Bəs burada nədən söhbət gedir? Cəlil Məmmədquluzadənin anamın kitab əsəri ilə bağlı doğru fikirlərin məzmun ardıcılığını müəyyənləşdirin. Müəllimlərin işə qəbul imtihanında bu model sual istifadə olundu artıq. 2 ildir olunur. Doğru fikri biz əvvəlcə hadisələrin doğruluğunu tapmalıyıq. Və hadisənin doğruluğunu tapmağımız kifayət deyil. Həm də onun məzmunca ardıcılığını düzməliyik. Yəni, testin çətinlik yaradan məqamı da elə məhz bundan ibarətdir. Baxaq, Aslan bəyin Cəmiyyəti Xeyriyyən iclasındakı çıxışlarından sonra Rüstəm bəyin acıların nəzərəsinə baxılmayacağını deyir. Bu, əvvəlcə belə olmur. Çünki orada Teymur bəy çıxış eləyir və Teymur bəy bildirir ki, belə deyək də, Zapusnoy fonda verilibdir pullar. Yəni, belə deyək də, ehtiyata verilibdir pullar. Ona görə acıların nəzərəsinə baxılmayacaq. Bunu Teymur bəy deyir. Aslan bəy demir. Ona görə birinci fikri ümumiyyətlə müzakirə mövzusu eləmirik. Bunun üzərindən biz keçib getdik. Sonra başlayaq digərlərindən. Altıncı fikir olacaq burada. Rüstəm bəy məsləhət görür ki, Cəmiyyəti Xeyriyyənin iclasında Gülbahar kimi xoşlayar, onu da ələ gedər. Bu, birinci məclisdə baş verir ona görə. Sonra ki, Mirzə Məmməd Əli kitabları yığışdırıb getmək istəyəndə Zəhra bəyim ona mani olur. Bu, ikinci məclisdə baş verir. Bu da düzdür, 2. Sonra 3. Senzor Cəfər hökumətin qərarını icra etmək üçün qardaşların qaldığı evə gəlir. Bu, uyğun gəlir. Gülbahar qardaşlarının kitablarını pəncərdən çölə tökür və od vurub yandırır. 4. Mirzə Məmməd Əli anasının əllərindən soyulmuş can üstündə olanda Fatihə oxuyur. Bu da 5. Deməli, burada bütün uyğunluqlar yoxdur. Burada birinci səhv deyir. Bizə də nə deyir? Doğru fikirlərin məzmun ardıcıllığını müəyyənləşdir. Yəni,
doğru fikirləri tapmalı və onları ardıcıllıqla düzməliyik. Bir doğru fikir olmadığına görə onu götürə bilməyəcəm. Cavabımız oldu D variantı. Sonra növbəti sualımıza keçid eləyək. Görəsə növbəti sualda bizə nəyi soruşur? Üçüncü sual yəqin ki, müəllimənin işə qəbul imtahanında iştirak edən şəxslərə tanışdır. Bu sual biraz fərqli formatda düşmüşdü. Amma biz bu sualı biraz dəyişiklik eləmişik. Biraz özümüzün qatqımızı əlavə eləmişik və belə bir formaya salmışıq. Anamın kitab əsəri ilə bağlı klasterə görə uyğunluğu müəyyənləşdirin. Mirzə Zeynal, hansı ki o millipərəst obrazlardan biridir. Mirzə Məmməd Əlidəki belə deyək də İran meyilli olan xüsuf-küsuf işlərində məşğul olan idi. Mirzə Zeynaldakı cəmiyyət xeyriyyə əncilasında görünür və o Azərbaycan dilində danışığın tərəfdarı olduğunu göstəririk. Biz burada yalnız birinə, ikisinə aid olan bir fikir göstərmişik. Baxaq, cəmiyyət xeyriyyə əncilasında rus dilində danışmasının qadağan edilməsini xaiş edir. Bu yalnız birinə aiddir. Cəmiyyət xeyriyyədə rus dilində danışmağa qadağan eləmək istəyən Mirzə Zeynal idi. Ona görə burada məhz fikir olaraq C-ni biz götürə biləcəyik yalnız birinə. Çünki birinə aiddirsə yalnız birini uyğunlaşdırmalıyıq. Demək ki, Deməli, birə uyğunlaşdırdıq nəyi biz? Birə uyğunlaşdırdıq A-nı, əla. Sonra rus dilində danışmağı şeytan işi hesab eləyən, bu da yalnız birinə aiddir. Bu da yalnız birinə aiddir. Amma bu Mirzə Məmmədəliyə aiddir. Ona görə yalnız birinə aid deyirik. Buna uyğun gəldi B. Üz istəyirəm B bura gəlir. Daha doğrusu burada hamısını siləcək. Bir dəqiqə üz istəyirəm. Bu təmiz siləyik, ondan sonra başlayaq. Yaxşı, təzənə yazıram. Deməli, bir uyğunlaşdırdıq buna A-nı. Həm də birə B-ni uyğunlaşdırdıq. Niyə? Çünki yalnız birinə aid olandır. Çobanların nitqini yüksək qiymətləndirən Gülbahar idi. Yəni, bu kim deyildi? Bu nə Mirzə Zeynal, nə də Məmməd Əli deyildi. Bunu atdıq kənara. Ana dilində danışmaq tərəfdarıdır. Ana dilində danışmaq tərəfdarı ikisində də var idi. Mirzə Məmməd Əli də, eyni zamanda Mirzə Zeynal da. Bu ikisində də aid olan fikirdir. D. Sonra Rüstəm bəyin itkinə iradını bildirən bu ikisinə də aiddir. Bu da doğru variantdır. Rus dilində danışmaq məsələsi. Səməd Vahidin itkinə irad bildirənsə Mirzə Məmmədəli olur. Buna da uyğun gələcək F. Çünki Mirzə Zeynal orada nitkə bircədən rus dilində danışmaqla bağlı fikir səsləndirir. Yəni Mirzə Məmmədəlinin Səməd Vahidin danışıq məsələsində problem yaranmır. Burada uyğun gələcək yalnız birinə aid olan fikir F. A, B, F. 1-ə, D, E, 2-ə uyğun gələcək cavabımız da C variantı olacaq. Bu qədər. Növbəti sualımıza keçid eləyək. Növbəti sualımız görək nə ilə bağlıdır. Növbəti sual belə bir sualdır. Müqayisə sualıdır. Maraqlı sualdır. Gəlin, bunu da nəzərimizdən keçirdik. Burada yerləşdirmələrə diqqət eləyin. 8 dənə fikir var burada. 8 fikri uyğunlaşdırmışıq, amma biz səhvləri tapmalıyıq. Xasiyyətcə tünt olduğu kimi qatı mühafizəkarlığı, kobudluğu ilə seçilən fikir aiddir Mirzə Məmməd Əliyə. Ona görə birinci fikri mən səhv götürdüm. Niyə? Çünki bunu aid eləyiblər nəyə? Bunu aid eləyiblər Rüstəmə, bu səhvdir. Atasının vəsiyyətində deyilənləri dərindən anlayır. Bunu Rüstəmlə Gülbaharın ortağına veriblər. Axır Rüstəm başa düşmürdü. Ona görə də ikini də səhv kimi götürdük. Gülbaharın ərə verilməsi ilə bağlı fikir söyləmir. Fikir söyləmir. Xeyr, Zəhrə bəyim də fikir söyləyir. Eyni zamanda Rüstəm bəy də fikir söyləyir. Üçü də uyğunlaşdırdıq. Xalq, milli birlik, vətən motivləri onun simasında əks olunmuşdur. 4 tam ortaya yazılıb əksinə ola bilməz bu. Niyə görə ola bilməz? Çünki necə yəni Rüstəm bəydə bu yox idi axı. Ən azından mən bunu Gülbahara və Zəhra bəyəmə aid eləyə bilərəm, amma Rüstəmə aid eləyə bilmərəm. Vətən və millət, milli birlik, istiqlalla bağlı düşüncələrə qardaşlarla həmfikir deyil. Bu Gülbahara aid olan fikirdir. Bundan işimiz yoxdur. Təhsil almışdır. Təhsil almışdır. 5-ci fikir də yanlışlıqdır. 6-cı fikir də yanlışlıqdır. Bilirsiniz nəyə görə yanlışlıqdır? Çünki Rüstəm bəy də Gülbahar da təhsil alıb. Ümumiyyətlə 3 qardaş da təhsil alıb. Gülbahar da müsəlmanca oxumuşdur. Ona görə təhsillidir. Əvvəlcədən Əbdüzəzim kişinin vəsiyyətindən xəbərdar olan Zəhra bəyim olur. Zəhra bəyim. Ona görə burada 7-ci fikirdə
Ortaq fikir deyil. Bu da demək ki, səhvlər sırasındadır. Son nəfəsindəki mövlatlarını milli mənəvi birliyə səsləyir. Hə, bu Zəhra bəyimdədir, bundan da işimiz yoxdur. Deməli, burada 6 dənə fikirdə uyğunsuzluq var. Cavabımız D variantıdır. Sonuncu sualımıza da gəlin nəzər yetirək görə bu sual nədir? 5-ci sual deməli, hansı fikirlər anamın kitab əsərində bir-birinə qarşı olan surətlərin hamısına aid olan ortaq fikirlərdir? Yəni, bir-birinə qardaş olan obrazlar daha doğrusu. Bir-birinə qardaş olan obrazlar Səməd Vahidi idi, Rüstəm idi, Məmməd Əli idi də bunlar idi. Bu obrazlar üçün də ortaq olan fikirlər. 4-cü məclisdə analarına qarşı ədəbsizlik edib, sonra incitdikləri üçün üzr istəmələri. Əvvəla, üzr istəyirlər, ədəbsizlik eləyirlər, tamam. Amma hamısı üzr istəmir. Orada üçüncü məclisdə incidirlər onu, 4-cü məclisdə üzr istəyirlər. Eyni zamanda da orada Rüstəm üzr istəyir, Mirzə Məmməd Əli üzr istəyir, amma Səməd Vahidlə bağlı episod yoxdur. Bu üçü üçün də ortaq fikir deyil. Cəmiyyət-i xeyriyyədə dərs keçməklər. Cəmiyyət-i xeyriyyədə Rüstəm bəy dərs keçmir, deyir, ortaq cəhət deyil. Üçüncü məclisdə birləşə bilməyəcəklərini etiraf edirlər. Üçüncü məclisdə etiraf edirlər ki, birləşə bilməyəcəklər. Yox, bu səhvdir, bu 4-cü məclisdə etiraf edirlər. Analarına qarşı rəftarları, bir də ki, üçüncü məclisdə birləşə bilməyəcəklərini etiraf edirlər. Orada əsas, bilsiz hansı fikirlər səsləndirilir. Deyir ki, biz neyini, hərəmiz bir işlə məşğuluq, biz nətər ortaq məxrəcə gələ bilərik ki? Deməli, üçü mən götürə bilərəm. Niyə? Çünki analarına qarşı rəftarları eyni idi. Senzorun təftişindən təmiz çıxırlar. Yəni, təmiz çıxırlar deyəndə söhbət nədən gedir? Çünki heç nə tapa bilmir də üçündə də. Evdən köçmək istəmələri üçünə də aid deyildi. İkisində idi. Bu, Səməd Vahidlə Məmməd Əliyə aid idi. Gülbaharı ər seçmək məsələsində demokratiklik göstərən Rüstəm bəy idi. Üçünə də aid deyil. Sonda kitablarının yandırılması. Bəli, üçünün də kitabları sonda yandırılır. Həqiqətən də bu doğru fikirdir. Burada demək olacaq, üçünə də ortaq cəhət 3, 5, 8. Belə, müəllimlər və əziz abituriyentlər, ümid edirəm ki, faydalı oldu. Çalışacağım ki, hər mövzudan müəyyən qədər belə suallar sizin üçün paylaşım. Vəsaitimizi əldə etməyə çalışın, çünki sizə çox fayda verəcək. Həm sertifikasiya, həm miqə, həm də ki, abituriyentlər üçün çox faydalı bir vəsaitdir. Əlaqə nömrələri vəsaitin arxa hissəsində göstərilibdir. Sağ olun.